Koç bürcləri bu həftə planlı şəkildə iş qurmaq istəyəcəklər, iş görmək istəyəcəklər və elə planlı şəkildə də işlərinizin üstündə olun, işlərinizi qurun, uğurlu gəlir sizə. Boğa bürcləri pul yığırlar. Bu həftə onlar düşünmədən pulların heç nədən, heç bir mənasız bir yerə xərcləyə bilərlər. Amma ehtiyatlı olsunlar və pullarının qədrini bilsinlər. Bu həftə əkizlər üçün yeni planlar olacaq və yeni tanışlıq olacaq, yeni işlər olacaq. O da uğurlu gəlir. Bu həftə xərçəng bürcləri ailəyə vaxt ayırın, ailə ilə məşğul olun və emosional hisslər görürəm sizdə, duyğusallıq görürəm sizdə, dağınıq vəziyyətdə ola bilərsiniz və bu dağınıqlığı, bu ruhsuzluğu, ruhu müsbət enerji almağı mən ailəvizdə görürəm. Ailəvizlə bu həftə istirahətlərə getməyi və gözəl günlər keçirtməyi məsləhət görürəm. Şir bürclərin neçə vaxtı, neçə müddətdir işlərində biraz uğursuzluq görürəm. Hansı işdə əllərini atırlar, işləri alınmır. Biraz çətinliklər, uğursuzluqlar hiss edirəm. Amma bu həftə atdığı addımlarda onları uğur gözləyir. Addım ata bilərsiniz qorxmadan. Bu həftə sizi gözəl görüşlər, gözəl səyahətlər, istirahətlər gözləyir və bu həftə görüşdə də hər cəhətdə, hər yerdə səmimi olun, özünüzə güvənin və sizin üçün hər şey gözəl olacaq, hər şey də sizin özünüzdən asılıdır. Tərəzi bürcləri romantik insandırlar, amma bu həftə içinizdə olan o romantikanı gizlətməyin, onu biruzə verin, çox gözəl olacaq sizin üçün. Hisslərinizi gizlətməyin. Əqrəb bürcü haqqında deyəndə biraz mən özüm də aqressivləşirəm. Nə olub, nə xəbərdir? Niyə belə qapanırsınız özünüzə? Niyə belə aqressiv olursunuz axı? Gözəl günlər sizinlədir. İçinizdə o qədər gözəl enerji var ki, o enerjini gizlədirsiniz siz. Onu üzə çıxarda bilmirsiniz siz. Güclü olun. Hər şeyin yaxşısı sizinlədir. Amma iradəli olsaz, özünüz də görəcəksiniz ki, yaxşı olacaq bu həftə sizin üçün. Oxatan bürcüm bu həftə gözəl bir səyahət gözləyir, uzaq yol gözləyir və illərdir arzusunda olduğu bir səyahətlərə gedə bilərlər, gözəl günlər. Hətta ola bilər, onlar qızıl küp də belə tapa bilərlər. Onlar o qədər gözəl günlər gözləyir ki. Oğlaq bürcünün insanları, adamları yanvar ayından bura biraz uğursuzluqlarla rastlaşıb, uğursuz gətirib onların işləri, heç nə alınmayıb onlarda. Amma fevral ayından uzun çəkərək, aprel ayına qədər inşallah onları gözəl günlər gözləyir, gözəl şansları olacaq, ruzi bərəkət onlar üçün çox yaxşı gəlir. Dolça bürcləri haqqında deyim, dolça bürcləri uzun müddətdir ki, uğursuzluqlarla qarşılaşır, amma bu həftə sizin üçün uğurludur. Həm də biraz ehtiyatlı olun. Ehtiyatlı olsanız, çox gözəl günlər gözləyir sizi bu həftə içində. Balıqlar çox həssas olurlar, saf olurlar, təmiz olurlar. Balıqlar sevəndə də çox güclü sevirlər və işləri ilə sevgilərin bu həftə qarışdıracaqlar bir-birinə. Amma bu həftə biraz sakit olun, qatışdırmayın bir-birinə və uğursuzluq ola bilər sizin üçün. Başınıza nə oyun gələcəksə, elə o qatışdırmalarınız olacaq və işinizə də vaxt ayırın, sevginizə də vaxt ayırın. Bir həftə az müddətdir.